İspanyanın Kastilya, La Mancha və Porto Universitetinin alimləri müəyyən edib ki, demans inkişaf riskini 12% azaltmaq üçün hər gün təxminən 30 gram duzsuz qoz fındıq yemək lazımdır. Araşdırmanın nəticələri Geroscience jurnalında dərc olunub. Alimlər könüllülərdən pəhrizləri və qoz fındıq yeyib yemədikləri barədə danışmağı xahiş edib. Məlumat topladıqdan sonra tədqiqatçılar iştirakçıları müşahidə etməyə başlayıb. Müşahidə başladıqdan 7 il sonra alimlər tədqiqat qrupunda demans hallarını təhlil ediblər. Məlum olub ki, gündəlik 30 gram duzsuz və qovrulmamış qoz fındıq istehlakı bu xəstəliyə tutulma riskini 12% azaldır. Eyni zamanda qoruyucu təsir qadınlarda, 60 yaşdan yuxarı insanlarda, piylənmə və pis vərdişləri olmayan insanlarda daha çox özünü göstərib. Alimlər qozun qida maddələri, sağlam yağlar, zülal, lif və beyin fəaliyyətinə müsbət təsir göstərən bir sıra mikroelementlərlə zəngin olduğunu da vurğulayıb.